Çox sağ olun dostlar. Çox təşəkkür edirəm. Mandat alverinə getmək üçün bu seçkilərdə iştirak etmirlər. Qərara gəldik ki, müstəqil gənclər, siyasətçilər olaraq bu seçkidə bir blok şəklində iştirak eləyək. Çünki həm də Azərbaycanda belə bir blok formatı olmayıbdır, ən azı mən xatırladığım qədər. Ancaq indiyənə qədər siyasi bloklar, siyasi partiyaların birliyi olmuşdu və bu yeni nümunə idi. Və Azərbaycanda dediyi kimi bu artıq soran məsələsidir və burada müstəqil gənclər, siyasətçilər, müstəqil vətəndaşlar var bu hərəkətdə. Ona görə də biz çalışırıq ki, cəmiyyət üçün yeni bir nəfəs, yeni bir iş görsədək. Burada bir şey də əlavə eləmək vacibdir ki, dostlar, onu unutmayaq ki, hakimiyyətin kimi qeydiyyatdan keçirmək məsələsini. Hərəkət elə bir blokdur ki, bizim hərəmizin müstəqil platforması var, tamamilə müstəqil. Mən özüm sol hərəkətdən gəlirəm, ki, solçuların qruplaşmasında, hərəkət blokunda isə sağçılar da var, var ümumiyyətlə başqa tamamilə ideoloji düşüncələri olan insanlar. Çox küçük yaşlarından mübarizəyə başlamışam. İlk öz hüquqlarım üçün aləmlə mübarizəyə başlamışam. İndi artıq öz hüquqlarımı ölkədən tələb edirəm. Mən düşünürəm ki, əgər mən xüsusən də qadınların öndə olmağına səsləyirəmsə, özüm nümunə olmalıyam və öndə olmalıyam və mübarizə aparmalıyam və bu mübarizəmlə də sübut eləməliyəm ki, qadınlar da var bu mübarizədə və öndə gedirlər. Bütün bu belə deyək, haqsızlıqlara, ədalətsizliklərə və belə deyək, qısnamalara baxmayaraq. Çalışacağıq hamı üçün ədalətli və bərabər imkanlar yaradaq. Azərbaycanlı cəmiyyət bu etməlidir. İlk əvvəl əlbəttə ki, bu bir neçə üsul vasitəsilə həyata keçirmək istəyirik. İlk əvvəl pulsuz ali təhsilin təmin edilməsi ölkə üzrə. Bilirsən, şey versən mənə, pasportdan şey. Bizim qapılarımız, digər bizim kimi dəyərləri bölüşən... Ən azından Milli Məclisə fəaliyyət gətirmək istəyirik. Ən azından mən düşünürəm ki, gənclər Milli Məclisi daha işləyən bir quruma çevirəcəklər. Çox sağ ol, qardaşım. Uğurlar sənə. Daha uğurlar, çoxdurəm. Sağ olasın. Bibi, salam. Salam. Palam seçkilərlə bağlı imza topluyuruq. Heç imza atmaq dəstə var. İndi haçandı? Sağ Evdə. Haradadır? Evdə, neyin? Haradadır? Namizətliyimi təsdiq eləməsini imza atmalısan da. Və qonşu-qonşuya bir neyin əməlidir? Getdik də. Azərbaycanda çox ciddi ümitsizlik var. İnsanların Azərbaycan gələcəyindən bağlı, ölkənin gələcəyindən bağlı. Heç bir ümidi yoxdur və həm də biz o insanlara ümid vermək üçün biz prosesə qoşulduq ki, yəni fikirləşməyin ki, ölkədə hər şey bitib, elə deyil, mübariz insanlar var və biz bu ölkəni dəyişdirəcəyik. Amma сделаем так, чтобы граждане были всем интересны, всем. Поэтому просто проходите вы, ваша семья, родственники. Призывают, чтобы это было так, как вы говорите.